Hey, sənə yaxşıdır. Siz xoşbəxt adamsınız. Bir-iki günə başa çöcəksən ki, heç kimin heç nədən xəbəri yoxdur. Tez olun, kamfra verin. Səncə onu zəhərləyiblər? Çox asan. Onu sənin öldürdüyünü sübut eləyə bilərəm. Patalı qanatımlar. Altı dəqiqə, 30 saniyə. Maraqlı deyil, kim daha yaxşıdır? Ölülərin şərəfinə. Bu boruyla onun gicgahından vurmuşsan.